Salam, hər birinizi xoş gördük. Hörmətli kanal izləyicilərimiz, 3 sot torpaq sahəsində 6 otaqlı, üzü ağlay daşlardan işlənilmiş gözəl bir evimizin təqdimatındayım. Hörmətli izləyicilərimiz, evimizin üz görünüşünü görürsünüz. Möhtəşəm üz görünüşü var. 6 qaraj üslubda inşa olunub, önündə terası və yanına, arxasına da keçmək olur. Həyətyanı sahəsinə baxın, rahat şəkildə 3-4 avtomobil həyətyanı sahəsinə daxil olur. Bütün sayğaclar var, mərkəzi kanalizasiya sistemi. Bu hissədə gül kollarından da istifadə olunub. Həyətin işıqlanmasına kimi hər birisi quraşdırılıb və ərazi çox gözəl ərazidir. İrəliyən dəqiqə qiymətdə ərazini də açıqlayacağam. Bu hissədə qaraj hissəsi yerləşir. Evin yanından arxa hissəsinə keçmək olur. Arxa hissədə kifayət qədər torpaq sahəsi var. Onu da çəkim göstərim sizə. Ümumilikdə qoşa daşdan inşa olunub, fundament, kəmər, hər birisi mövcuddur evimizdə. Dövlət ipotekasına yararlıdır, evimiz kupçalıdır. Baxın, arxa hissəsində də belə bir kifayət qədər torpaq sahəsi var və mətbəxdən arxa hissəyə keçid də var ki, o da üstünlüklərdən biridir və aşağı qaraj hissəsində arxaya keçidi var. Keçək digər hissələrin təqdimatına. Yerləşmə yerini açıqlayım. Abşeron rayonu Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksinin arxa hissəsində yerləşir. Gözəl bir prestijli ərazidir, dəyərli izləyicilərimiz. Ətraf hamısı yaşayışdır. Masazıra daxil olmadan birbaşa Bakı-Sumqayıt yoldan, Qafqaz dairəsindən bu evə gəlmək olur. Və qaraj hissəsidir. Bu hissədə rahat şəkildə 2 maşın daxil ola bilir. Bu hissədə yerləşir aşağıda bir otaq, 2 otaq aşağı hissədə yerləşir, hörmətli izləyicilərimiz. 4 otaq isə yuxarı hissədə. Ümumilikdə 6 otaqdan ibarətdir. Burada yerləşir digər otaq. Baxın, belə bir geniş otağı var. Yay mətbəxi kimi oturub durmaq üçün kifayət qədər əlverişlidir. Bu hissədə kombi üçün yer alıb, gördüyünüz kimi xəttlər hər birisi bu hissəyə yığılıb. Qalxaq əsas təmir hissəsinin təqdimatına. Bax, qarajın da pultla idarə olunan jalüz qapısı var. Burada da zirzəmi hissəsi yerləşir. Daxil olan evimizin əsas təmir hissəsinin təqdimatına. Bu hissədə teras hissəsidir. Oturub durmaq üçün hündür bir havalı ərazidir. Kompleksə yaxın, bilirsiniz ki, kompleksə yaxın bu dəqiqə evlər Yeni Bakıda sürətdən satılır. Çünki prestij ərazi, bütün yaşayış obyektlərdən zəngin olan ərazidir. Qranit metlaq görünən hissələr ümumilikdə istipoldan təchiz olunub. Sol tərəfdə yerləşir evimizin belə bir gözəl mətbəxi yerləşir. Öz həyətyanı sahəsinə baxır pəncərəsi. Burada yerləşir evimizin möhtəşəm, gözəl qonaq otağı. Vitraj şəbəkə pəncərə həyət yanı sahəsinə baxır. Tavanın çılçıraqlarına kimi, hüquqlarına kimi hər birisi işlənir. Burada yerləşir uşaqlar üçün nəzərdə tutan yataq otağı. Təqdimat biraz uzun çəkdi. Üzrlü sayın və bu hissədən də yataq otağından az öncə göstərdiyim kimi arxa hissəyə çıxış da var. Burada evimizin sonuncu yataq otağıdır. Ümumilikdə 4 otaq ikinci mərtəbədə, 2 otaq da birinci mərtəbədə yerləşir. Burada sanitar qovşaq asma tavanına kimi yığılıb. Gördüyünüz bu gözəl evimizin üzü ağlay daşlardan işlənən evimizin start qiyməti 155 min manata təklif olunur. Real müştərilərdən yaxşı razılaşma da olacaq. 051 635 17 97 nömrəmizlə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.